Xanımlar özəl günlərdə üzə bilərmi? Həkimlər menstruasiya zamanı hovuzda və dənizdə üzməyi məsləhət görmür. Üzgüçülük zamanı infeksiyaya yoluxma ehtimalı çox yüksəkdir. Qadın cinsiyyət orqanının bu dövrdəki həssaslığı nəzərə alınarsa, müxtəlif bakteriya və infeksiyaların orqanizmə ciddi zərəri ola bilər. Lakin dənizə ya hovuza girmədən dayana bilmirsinizsə, o zaman mütəxəssislər üzmədən əvvəl və dərhal sonra tamponları dəyişdirməyin vacib olduğunu qeyd edir. Xanımların bədəndə hər hansı iltihabi proseslər olduğu zaman isə onlara dənizdə və hovuzda çimmək qəti qadağandır. "69 uşaq dünyaya gətirən qadın Guinness-in rekordlar kitabına düşüb. Uşaq sayına görə rekord vuran Valentina Vasilyeva adında rus qadındır. Birinci versiyaya görə qadın 30, ikinci versiyaya görə isə 76 yaşında dünyasını dəyişib və bu yaşına qədər 1725-1765-ci illərdə 69 uşaq, onlardan 16-sı əkiz, 7-si üçəm və 4 dördəm dünyaya gətirib. Onlardan 67-si körpəlikdən sağ qalıb, əkizlərin bir cütü sağ qalmayıb. Belə bir vəziyyətin mümkünlüyü ilə bağlı mübahisələr bir əsrdən çoxdur ki, davam edir. Fransa Elmlər Akademiyası və Britaniyanın nüfuzlu The Lancet jurnalı məsələni öyrənməyə çalışıb. Guinness-in rekordlar kitabı Valentina Vasilyevanı planetin tarixində ən çox uşaqlı qadın kimi tanıyıb. Xatırladaq ki, 2023-cü ilin ən çox uşaqlı anası 44 övladı olan Mama Uganda kimi dünyada tanınan Mariam Nabatanzi Babiriyedir. Gec yaşda ailə qurmaq süd vəzi xərçənginə səbəb ola bilər. Bu haqda STV xəbərin qonağı olan Baku City Hospitalın radioloqu Sevinç Musayeva danışıb. Süd vəzi xərçəngi aktual mövzulardan biridir və süd vəzi xərçənginin əmələ gəlməsi səbəblərindən biri də daim onu deyirik. Sadalanan səbəblərdən biri odur ki, qadınlar gec yaşda ailə qurduqları zaman. Bəli, əfsuslar olsun ki, gec yaşda ailə quran qadınlarda süd vəzi xərçənginə riskinə tutulma riski var. Erkən mərhələdə bu xəstəliyə tutulan qadınlardan fərqli olaraq. Bunun da bir neçə açıqlaması var, bir neçə statistik səbəbi var. Birinci səbəbdən biri odur ki, yəni əmzirmə dönəmi burada çox önəmlidir. Yəni 35 yaşda, 38 yaşda, 40 yaşda, 45 yaşda, 40 yaş və yuxarı xanımlar ailə qurduqları zaman onlarda süd vəzindəki övladlarına əmzirmə dönəmi 25 yaşlarda, 23 yaşlarda, 22 yaşlarda o dediyimiz ana kanalın açılma dönəmi var. Ona kanal açılmadığına görə, bəli, gec mərhələdə ailə quran xanımlar süd vəzi xərçənginə tutulma riski var. Ona görə yaş dönəminə fikir verin. Həmçinin radioloq Sevinç Musayeva qeyd edib ki, ailə quran xanımlar yaşını nəzərə almalıdır. Erkən evlilik qədər gec yaşda ailə qurduqda da diaqnostik müayinələrə daha sıx getmək məsləhətdir. Kafelərdə, plasma stəkanlarda verilən kofe qapaqları sağlamlığınız üçün təhlükəlidir. Məsələ burasındadır ki, qəhvəni örtmək üçün istifadə olunan plastik qapaqlar sağlamlıq üçün təhlükəli olan maddədən ibarətdir. Bu, polistiroldur. İsti qəhvə və buxardan yüksək temperaturun təsiri altında zəhərli stirol zərərli kimyəvi elementləri buxarır. Dodaqlarımızı ona toxundurduğumuz zaman isə bu maddənin buxarları ilə nəfəs alırıq və gələcəkdə nəfəs borusunda yığılan bu maddələr daxili orqanlara, qaraciyər, ağciyərlərə, ürəyə mənfi təsir göstərir. Buna görə də qəhvə alarkən içməzdən əvvəl qapağı çıxarmaq daha məsləhətlidir. Qoxu hissinin zəifləməsi ürək çaşmazlığı riski ilə əlaqələndirilir. Michigan Dövlət Universitetinin tədqiqatçıları deyir ki, qoxu hissini itirmək ürək çaşmazlığının inkişaf riskini proqnozlaşdırmağa kömək edə bilər. Yaşlandıqca qoxu hissi itməyə başlayır. Əvvəlki araşdırmalar göstərir ki, qoxu funksiyasının pozulması 60 yaşına çatdıqdan sonra artmağa başlayır. Araşdırma qoxu itkisinin yaşlı insanların sağlamlığına daha dərin təsir edə biləcəyini göstərib. Bu araşdırma üçün təhqiqatçılar Milli Yaşlama Sağlamlıq İnstitutunda təxminən 2500 nəfərin məlumatını təhlil edib. Tədqiqatın yekununda təhqiqatçılar qoxu itkisi olan iştirakçıların bu hissi itirməyənlərlə müqayisədə ürək çaşmazlığının inkişaf riskinin təxminən 30% artdığını tapıb. Tədqiqat Amerika Ürək Dərnəyinin jurnalında nəşr olunub.
diş zərgərliyi bütün dünyada populyarlıq qazanıb. Bəs bu cür prosedurlar diş minası üçün təhlükəlidir? Diş zərgərlikləri İngiltərədə populyarlıq zirvəsini yaşayır. Getdikcə daha çox insan 1990-2000-ci illərdə dəbdə olan kristallara və ya metal zinət əşyalarına üstünlük verir. Mütəxəssislər qeyd edir ki, pandemiyadan sonra kosmetik stomatologiya artıb. Onların sözlərinə görə, izolyasiya dövründə aktiv şəkildə istifadə edilən Zoom konfransları insanları xarici görünüşlərinə daha diqqətli olmağa məcbur etdi. Britaniya Ortodontiya Cəmiyyətinin sorğusu göstərib ki, ölkədəki həkimlərin böyüklər arasında breketlərə və digər sistemlərə tələbatın artdığını qeyd edib. Bu cür prosedurları həyata keçirən ixtisaslaşmış salonlar prosedurun mina üçün tamamilə təhlükəsiz olduğunu iddia etsə də, diş həkimləri onlarla razılaşmır. Britaniya Diş Həkimləri Assosiasiyasının elmi məsləhətçilərinin sözlərinə görə, zaman keçdikcə qiymətli daşla diş və damaq arasında məsamələr yaranır. Bu da bakteriyaların təmizlənməsi mümkün olmayan yerdə yığılmasına və ağızdan pis qoxu gəlməsinə səbəb olur. Stomatoloqlar bu cür bəzəklərin sağlam dişləri itirmə riski yaratdığını da bildirib. Sağlam qan şəkəri səviyyəsini qorumaq üçün nə vaxt məşq etmək daha yaxşıdır? Granada Universitetinin tədqiqatçıları yeni bir araşdırmada fiziki fəaliyyətinin vaxtının qlukoza metabolizminə təsir edib etmədiyini öyrənmək üçün bir qrup insanı izləyib. Stabil qlukoza və ya qan şəkəri səviyyəsini saxlamaq, hiperqlisemiya, yüksək qan şəkərinin qarşısının alınması və ikinci tip diabet olan insanlar üçün vacibdir. Tədqiqatın nəticələri göstərir ki, axşamlar fiziki fəaliyyətlə məşğul olmaq sabit qan şəkərinin normal səviyyədə saxlamaq üçün daha faydalıdır. Artıq çəki və ya piylənmə bir çox sağlamlıq problemlərinə, o cümlədən insulin müqavimətinə inkişaf etdirir. Xərçəng peyvəndinin ilk klinik sınaqlarına başlanılacaq. Nəticələr Qamaleya Epidemiologiya və Epidemiologiya Araşdırma Mərkəzində hazırlanmış anti-xərçəng peyvəndinin klinik sınaqları Rusiyada aparılır. Amerika Birləşmiş Ştatlarda isə oxşar peyvənd artıq insanlarda istifadə olunur. Onun klinik sınaqları davam edir. Nəticələr isə ümid vericidir. 3 il əvvəl melanoma ilə müalicə olunan ilk xəstələrdə yenidən yoluxma halı qeydə alınmayıb. Rusiya Elmlər Akademiyası Akademiki Qamaleya Epidemiologiya və Mikrobiologiya Elmi Təhqiqat Mərkəzinin direktoru Aleksandr Ginsburg bildirib ki, Rusiya xərçənginə qarşı peyvənd 2025-ci ilin ortalarında könüllü xəstələr üzərində sınaqdan keçirilməyə başlaya bilər. Dərman hazırda siçanlar üzərində sınaqdan keçirilir. Bu sınaqda alimlər xərçəngin ən agresiv növlərindən biri olan melanomanı süni şəkildə peyvənd edir. Yeni vaksin immunitet sisteminə şiş hüceyrələrini tanımağa və onları məhv etməyə kömək eləyir. Epilepsiya xəstəsi olan oğlanın kəllə sümüyünə ilk dəfə qıcolmalara nəzarət etmək üçün cihaz yerləşdirilib. Britaniyada ağır epilepsiya xəstəsi olan 13 yaşlı Oran Nolson dünyada yeni neyrostimulyatoru birbaşa kəllə sümüyünə implantasiya edilmiş qıcolmaya nəzarət cihazını sınayan ilk xəstə olub. Qurğunun göndərdiyi siqnallar beyin dərinliyinə nüfuz edir və bunun sayəsində yeniyetmədə qıcolmaların sayı təxminən 5 dəfə azalıb. Qeyd edək ki, əməliyyat London Uşaq Xəstəxanasında klinik sınaq çərçivəsində həyata keçirilib. Yay mövsümü ilə əlaqədar əhali dəniz istirahətinə üst tutub. Həm estetik gözəllik, həm də görmək üçün linza taxan vətəndaşlar da sahildə dincəlmək, dənizdə üzmək zövqlərindən geri qalmır. Bəs kontakt linzalar ilə dənizə girmək olar? Bu sualın cavabını STV Xəbərin qonağı olan Bioloji Təbabət Klinikasının oftalmoloqu Kəmalə Mustafayeva verib. Üzgüçülük zamanı kontakt linzadan istifadə etmək olar, lakin müəyyən şərtlər vardır ki, bunlara əməl olmalıdır. Belə ki, hovuza, baseyniyə yaxud da dənizdən istifadə edən zaman əgər gözdə kontakt linza varsa, mütləq şəkildə qoruyucu eynəkdən istifadə olmalıdır. Çünki kontakt linza su ilə birbaşa təmas etməməlidir. Bu gözdə infeksiya riskini artıra bilər.
Həmçinin kontakt linza ilə yatmaq olmaz. Bu da gözdə infeksiyalaşmanı artırmaqla gözün buynuz qişasında zədələnmələrə səbəb ola bilər. Bu zaman ilk öncə görmə bulanıqlaşar, görmənin getdikcə itirilməsi, görmənin getdikcə azalması, hətta itirilməsi baş verə bilər. Həmçinin əgər xanımlar makiyaj edirsə, kontakt linza istifadə edə bilər. Lakin məsləhətdir ki, kontakt linzanı gözə taxdıqdan sonra makiyaj edilsin. Makiyajı təmizləyərkən də ilk öncə kontakt linza gözdən çıxarılmalı, daha sonra isə makiyaj təmizlənməlidir. Həmçinin oftalmoloq Kəmalə Mustafayeva kontakt linzalar haqqında da ümumi məlumat verib. Kontakt linzalar müxtəlif məqsədlər üçün istifadə olunur. Belə ki, kontakt linzalar həm müalicəvi xarakterli, həm də estetik məqsədlər üçün istifadə olunur. Müalicəvi məqsədlə dedikdə, məsələn, müxtəlif göz xəstəlikləri zamanı, belə ki, keratokonus xəstəliyində, həmçinin miopiya xəstəliyi zamanı ortokeratoloji linzalar var, bunlardan istifadə olunur. Bundan başqa gözdə buynuz qişa, yəni korneanın zədələnmələrində bandaj linzalar, yəni qoruyucu məqsədlə istifadə olunur və s. Həmçinin kontakt linzalardan estetik məqsədlə də istifadə olunur. Belə ki, öz göz rəngini dəyişmək üçün müvəqqəti də olsa, estetik məqsədlə rəngli kontakt linzalardan istifadə olunur. Oftalmoloq həkim konsultasiyası olmadan istənilən növ linzaların istifadəsini görmək üçün təhlükəli ola biləcəyini də vurğulayıb. Dərmanlar 3D printerdə hər kəsə fərdi olaraq çap ediləcək. Milli Standartlar və Texnologiya İnstitutunun məlumatına görə alimlər apteklərdə dərmanların sizin üçün uyğun olan dozada çap etdirməyə imkan verəcək standartların və təhlükəsizlik protokollarının hazırlanmasına kömək edir. Dərman qəbul etməyi sevməyən uşaqlar üçün şokolad ətirli həblər, vaxtında həblərini içməyi unudan böyüklər üçün isə bir neçə dərmanın bir tabletdə birləşdirilməsi nəzərdə tutulur. Qeyd edək ki, 2015-ci ildə Qida və Dərman İdarəsi epilepsiya xəstələrinin dərmanları üçün ilk 3D çap printer olan Spritam-ı rəsmi olaraq təsdiqləyib. Şəkər xəstələri ildə bir dəfə mütləq qara ciyər müayinəsindən keçməlidir. Bu sözləri STV xəbərin qonağı olan Baku City Hospitalın cərrah hepatoloqu, tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova deyib. Şəkərli diabetli xəstələrdə damar patologiyaları ortaya çıxdığı üçün bu tək digər orqanlarda olduğu üçün qaraciyəri də yansıyır. Ona görə şəkərli diabetli xəstələrdə mütləq qaraciyər yoxlanılmalıdır. Ən az ultrasəs müayinəsindən, amma hər hansı bir patologiya görünərsə, xəstədə qaraciyər yağlanması təsdiqlənərsə, mütləq qaraciyər elastografiyasından keçməlidir bu xəstələr. Çünki şəkərli diabet olan xəstələr qaraciyərdə çiroz yarama faktoru bir ilk növbədə riskdir. Həmçinin cərrah hepatoloq şəkər xəstələri ilə yanaşı, artıq çəkidən və xroniki xəstəliklərlə bağlı daimi dərman qəbul edənlərin də ildə bir dəfə qaraciyər müayinəsindən keçməyinin vacibliyini vurğulayıb. Xatırladaq ki, cərrah hepatoloq tibb üzrə fəlsəfə doktoru Sevinç Salahovanın qaraciyər müayinəsindən keçmək üçün əlaqə nömrələri 050 315 17 17. Ölümdən üz-üzə idim. Mir Hikmət doktor məni həyata qaytardı. Baku City Hospitalın həkimi Göyçay sakininin həyatını xilas eləyib. Bir neçə ağır yanaşı xəstəliklə uroloq-androloq Mir Hikmət Qiyasova müraciət edən pasiyent haqqında kritik vəziyyətdə olan böyrək əməliyyatının icrası barədə qərar qəbul edilib. Xəstə Zəfərov Fərhad Göyçay rayonu Şahsultanı kəndində uzun müddətdir ki, böyrək çatışmamazlığından əziyyət çəkirdim. Göyçay rayonundan məni göndərişlə göndərildi. City hospitalına. Orada mənim həkimim mənim müalicə elədi, sonra əməliyyatım uğurla keçdi. Mən ona öz təşəkkürümü bildirirəm. Allah ondan razı olsun. Baku City Hospitalın uroloq-androloqu Mir Hikmət Qiyasov xəstə haqqında məlumat verib. Xəstə 69 yaşında kişi xəstə bizə müraciət edərkən bel nahiyəsində ağrısı var idi sağ tərəfdə və başqa bir mərkəzdə tomoqrafiya olunmuşdu. Nəticəsinə görə sidiyaxarının aşağı üçdə birində daş olduğu
bəlli idi. Amma xəstədə yanaşı olaraq həm də qarın aortasına, yəni ürəkdən çıxan əsas damarın qarın hissəsində ciddi bir anevrizması var idi. Buna görə də əməliyyatımız riskli idi. Nəzərə alsaq ki, daşa bağlı olaraq xəstə həm də böyrək çatışmazlığı idi ki, bu zaman artıq əməliyyatı eləməyə məcbur olduq. Kardiocərrahla konsultasiya elədik və Baku City Hospitalın peşəkar anesteziologiya komandasının nəzarəti altında biz əməliyyatımızı icra elədik. Hazırda pasiyent Baku City Hospitalda reabilitasiya dövrünü keçir. Baku City Hospitalın uroloq-androloqu Mir Hikmət Qiyasov pasiyentin hazırki durumu haqqında STV xəbərə danışıb. Bu gün artıq xəstəni evə yola salacaq, hər hansı bir fəsadımız olmadı və xəstə kafi vəziyyətdədir. Xatırladaq ki, pasiyent Cəfərov Fərhad Baku City Hospitaldan bu gün axşam evə buraxılacaq. Baku City Hospitalda çalışan həkimlərin qəbuluna yazılmaq üçün 012-980 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. İnsan hüceyrələrindən ibarət canlı dəriyə malik üz robotu hazırlanıb. Yapon alimlərinin hazırladığı bu robot qırışların əmələ gəlməsini öyrənilməsinə kömək edəcək. Eyni zamanda robot üzərində təcrübələr kosmetik məhsulların və dərman vasitələrinin sınaqlarına heyvanlardan istifadə sayını azalda bilər. Tokyo Universitetinin Sənaye Elmləri İnstitutundan ekvivalent örtüyü yaratmaq üçün hüceyrələrdən və hüceyrədən kənar matrisadan istifadə olunub. Həmçinin bu unikal struktur əsas insan mimikalarını təkrar edən, gülümsəməyi bacaran robot hazırlanıb. Yapon tədqiqatçıları insan bağlarının strukturlarından istifadə edərək, robotun səthində toxumaları deşiklərə bağlayan, hərəkətlərin daha axıcı və təbii olmasına imkan verən mexanizm düzəldib. Cell Reports Physical Science jurnalında dərc olunan araşdırmada yeni dərinin bioloji funksiyalarına görə robotlar üçün ideal örtük olduğunu vurğulanıb. Bu metodun əsas cəhəti robotları bioloji dəriyə xas olan özünü sağaltma qabiliyyətləri ilə təmin etmək bacarığıdır. Yaradıcılar gələcəkdə dəri, sinirlər və qan damarları kimi funksiyaları birləşdirərək hüceyrələrindən hazırlanmış əzələlərdən istifadə edəcəyi deyib.